Ali bəy, Qubad Badoğlu'nun həbsinə çox tez bir zamanda, mən deyərdim ki, presidentsiz bir beynəlxalq reaksiya, beynəlxalq dəstək nə oldu? Beynəlxalq təşkilatların ardınca 4 qərb ölkəsi, Amerika Birləşmiş Ştatları, Britaniya, Fransa və Almaniyanın Bakıdakı səfirlikləri birgə dəstək bəyanatı yaydılar. Sizcə bunu münasibətinizə eşitmək istərdik və dəyişən zamanə, dəyişən yanaşma mı diktə edir? Sevinç xanım, sizinlə tamamilə razıyam ki, prezidentsiz bir dəstək gəldi Qubad İbadoğluna. ABŞ başda olmaqla dünyanın 4 aparıcı ölkəsinin, demokratik ölkəsinin, Azərbaycandakı səfirlərinin bircə bəyanatla çıxış etməsi, ABŞ, Böyük Britaniya, Almaniya və Fransanın bəyanatından söhbət gedir. Daha bir gün əvvəl isə Avropa Birliyi ayrıca və daha da sərt açıqlama ilə çıxış etmişdi və Qubad bəyin dərhal azad edilməsini tələb etmişdi. Bunun hamısı onu göstərir ki, dünya birliyinin əlbəttə ki, bu həbsə münasibəti kəskindir. Bu nəyə görə belə oldu və belə olması gözlənilən idi mi? Məsələ burasındadır ki, əziz həmvətənlər, bizim gördüklərimizi əslində də dünya da görür. Nə görür dünya? Dünya görür ki, İlham Əliyev faktiki sistemli şəkildə ölkənin demokratik toplumunu, demokratik düşərgəni ardıcıl və sistemli şəkildə zəiflətmək siyasət aparır. Əvvəlcə media haqqında qanun qəbul edib, azad mətbuatın o son qalıqlarını da məhv eləməyə çalışdığını qoydu ortalığa. Dünya birliyi etiraz elədi. Sonra siyasi partiyalarla bağlı mürtəcə qanun qəbul elədi. Dünya birliyi yenə də etiraz elədi. Avropa parlamenti səviyyəsində, ABŞ dövlət departamenti səviyyəsində, ATƏT səviyyəsində, Venesiyası komissiyası səviyyəsində etirazlar oldu. Amma Azərbaycan hakimiyyəti nəzərə almadı. Siyasi həbslərə keçdi. Əli Əliyevin həbs olunmağı, Əvəz Zeynallının həbs olunmağı, Bəxtiyar Hacıyevin həbs olunmağı, Nazim Bəydəmirlinin həbs olunmağı, Abid Qafarovun həbs olunmağı, cəbhənin funksionerlərinin ardıcıl həbs olunmağı, Əlzamin Salayevin həbs olunmağı və Dövlət Departamentinin və ABŞ-ın Bakıdakı səfirliyinin açıqlamasına baxmayaraq onun 4 il müddətinə azadlıqdan məhrum edilməsi, ardınca Elxan Əliyevin həbs olunması və təkcə cəbhəçi məhbusların sayının 8 nəfərə çatması, vətəndaş cəmiyyətinə təzyiqlər, bütün bunların hamısına beynəlxalq təşkilatların reaksiyası rəsmi Bakı tərəfindən reaksiyasız saxlandı. Yəni, Azərbaycan hakimiyyəti demək olar ki, bu beynəlxalq reaksiyaların bu günə qədər heç birini nəzərə almayıb. Nəyə görə nəzərə almayıb və nəyə görə nəzərə almaya bilib? Məsələ burasındadır ki, deməli, həm beynəlxalq təşkilatlar onun fərqindədir ki, Rusiya-Ukrayna savaşından sonra yeni bir dünya düzəni yaranacaq. Onlar da başa düşürlər ki, bu müharibədə Rusiyanın zəifləməsindən sonra artıq avtoritar rejimlər istədiyi ərköyünlüyü edə bilməyəcək və ona görə də indidən həmin o avtoritar rejimlərə çox vaxt sərf eləmirlər. Bütün diqqəti yönəldiblər Rusiya-Ukrayna müharibəsinin Rusiyanın məğlubiyyəti ilə nəticələnməsinə. Amma avtoritar rejimlər də Əliyev hakimiyyəti də içində olmaqla başa düşürlər ki, Putinin müqaviməti qırılandan sonra dünyada daha demokratik, daha ədalətli bir düzən, ən azı bizim coğrafiyamızda yaranmağa cəhdlər olacaq. Və əgər bu günə qədər bu coğrafiyadakı avtoritar rejimləri, Putin hakimiyyəti, Rusiya avtoritarizmi himayə edirdisə, bundan sonra bunu himayə eləmək çətin olacaq. Və ona görə də himayədarını itirəcək həmin bu rejimlər, o cümlədən Əliyev rejimi, daha çətin vəziyyətdə olacaq. Ona görə də İlham Əliyev bütün bu beynəlxalq açıqlamaları hamısını belə deyək, nəzərə almadan sistemli şəkildə demokratik düşərgəni əzmək, zəiflətmək siyasətini həyata keçirir. Amma həmin o beynəlxalq təşkilatlar da gördülər ki, onlar daha sərt reaksiya vermədikcə Əliyev hakimiyyəti bunu özünə kartblanş kimi qəbul edir. Məsələ burasındadır ki, xüsusilə də Azərbaycanla Ermənistan arasında sülhə nail olmaq üçün beynəlxalq birlik son aylarda, bəlkə də son illərdə, bunu açıq demək lazımdır ki, demokratik
prinsiplərin müdafiə olunmasına çox da prinsipiallıq göstərmir. Hər vaxta belə bir təəssürat yaranır ki, Azərbaycan hakimiyyətini narazı salmamaqdan ötürü, Brüssel masasından, Washington masasından qalxmaması üçün, Rusiyanın qanadının altına daha da sıx yerləşməməsi üçün, hardasa Azərbaycan hakimiyyətinin bir çox elədiklərinə göz yumulur. Çünki Azərbaycan hakimiyyətinin antidemokratik davranışları təkcə Azərbaycan konstitusiyasını pozmur. Təkcə bizim hüquqlarımız deyil pozulan, həm də pozulan beynəlxalq hüquqdur. Azərbaycan hakimiyyətinin beynəlxalq hüquq qarşısında, Azərbaycanın dövlət olaraq qəbul etdiyi beynəlxalq konvensiyalar qarşısında da vəzifələri var. Yəni, biz ölkə vətəndaşlarının hüquq və azadlıqlarına hörmət etmək. Məsələn, bizim siyasi partiyalarda birləşmək hüququmuz, seçib seçilmək hüququmuz, sərbəst toplaşmaq hüququmuz, azad söz hüququmuz və digər fundamental hüquq və azadlıqlarımız təkcə bizim daxili milli qanunvericiliyin tələbi deyil. Bu həm də beynəlxalq hüququn öhdəliyidir. Yəni, bu hüquqlarımızı bizim pozanda Əliyev hakimiyyəti həm də dünya birliyinin qaydalarını pozmuş olur. Amma hər zaman adekvat reaksiya görmür. Və bu rejimi daha da cürətləndirir. Və rejim buna görə də hesab elədi ki, onun kart blanşı var ki, istədiyi həbsi həyata keçirdə bilər. Amma hər şeyin su istifadəsi axırda problemə çevrilir. Azərbaycan hakimiyyəti demək olar ki, beynəlxalq təşkilatların, qərb dünyasının, demokratik düşərgənin o uçsuz bucaqsız səbrindən su istifadə edir. Və ona görə də hesab edirəm ki, artıq bu 4 səfirliyin bircə bəyanatı onun anonsudur, onun mesajıdır ki, artıq Azərbaycan hakimiyyətinin represiyaları elə bir mərhəliyə qədəm qoyur ki, artıq susmaq mümkün deyil. Və bundan sonra daha da kəskin mövqelər ola bilər. Bilirsiniz, əslində beynəlxalq təşkilatların Azərbaycandakı represiyaları durdurmaq üçün əllərində çox ciddi mexanizmlər var. Azərbaycanda da artıq hüquqi baxımdan tam əsas var ki, həm Avropa Birliyi, həm ABŞ tərəfindən ən azı müəyyən ünvanlı sanksiyalar dövlət məmurlarına qarşı, vəzifəli şəxslərə qarşı tətbiq olunsun həmin bu qanunsuz həbslərə görə. Hələ bu günə qədər xırda istisna ilə bu sanksiyalar tətbiq olunmur. Azərbaycan hakimiyyətinə bir şans verilir ki, Rusiyanın himayəsindən ayrılsın, Ermənistanla Azərbaycanın ərazi bütövlüyü çərçivəsində sülh sazişi imzalayıb, dünya birliyinə qaynayıb qarışsın. Bu şans verilir Azərbaycan hakimiyyətinə. Amma Azərbaycan hakimiyyəti bunu səhv başa düşür. Azərbaycan hakimiyyəti hesab edir ki, onun Avropaya satdığı qaz o qədər dəyərlidir ki, güya ki, o qazsız Avropa keçinə bilməz. Azərbaycandan 20 dəfə artıq qaz satan Avropaya, Rusiyanın qazından imtina eləyən Avropa güya Azərbaycanın qazı olmadan keçinə bilməz. Belə bir yanlış təəssürat içindədirlər. Eyni zamanda Azərbaycanın qərb üçün nə dərəcədə həyatı önəm daşması ilə bağlı da illüziyalar var. Ona görə də hesab edirlər ki, hər şeyə susacaqlar. Məhz bu 4 səfirliyin bircə bəyanatı onun anonsudur ki, çox şeyə susublar, çox şeyə susullar. Bəli, mən hesab edirəm ki, Azərbaycanda hökumətin atdığı qeyri-demokratik addımlara qətiyyən adekvat deyil qərb ölkələrinin və beynəlxalq institutların münasibəti. Amma bu bəyanat göstərdi ki, daha bundan da artıq susmaq niyyətləri yoxdur. Məncə, Azərbaycan hakimiyyəti bunu yaxşı oxumalıdır. Azərbaycanı dünyanın demokratik kəsimi ilə qarşı durmaya gətirməməlidir. Bilirsiniz, bu məsələnin bir milli maraqlar tərəfi də var. Mən bu barədə də açıq danışmaq istəyirəm, xüsusilə həm bizim izləyicilərimiz bunu bilsinlər, elə bunu izləyən hökumət yanlılar, vəzifəli şəxslər, onlar da bilsinlər ki, Azərbaycan hakimiyyəti, siyasi müxalifəti, vətəndaş cəmiyyəti əzməyə o qədər alüdə olub ki, gözünün qabağında şuurlu şəkildə ölkənin milli maraqlarını ağır zərbələr vurur. Baxın, bugün Azərbaycan hakimiyyətinin, Əliyev rejiminin demokratik qüvvələri sistemli şəkildə əzməsi çox ciddi şəkildə belə bir perspektiv yaradır ki, bizimlə düşmənçilik içində olan hələ də Ermənistan bu məsələlərdən Azərbaycana qarşı dünya birliyini, belə deyək, Azərbaycana qarşı səfərbər olmaq üçün istifadə edə bilər. Hətta su istifadə edə bilər. Amma onlara
əsas verilmiş olur Azərbaycan hakimiyyəti tərəfindən. Baxın, bizim Ermənistanla hal-hazırda mübahisəmiz Dünya Birliyi tərəfindən həll olunur. Və biz Azərbaycan hakimiyyəti daha doğrusu hər gün Dünya Birliyinə əlavə faktlar verir ki, Azərbaycan hakimiyyəti hüquq tanımır. Heç ölkədə çoxluğun da hüquqlarını tanımır. Azərbaycanlı, Azərbaycan konstitusiyasına əməl edən insanların da hüquqlarını tanımır. Hətta Azərbaycanın nəinki daxilində separatçılıq etməyən, hətta Azərbaycanın dövlətini, torpaqlarını qorumaq üçün canından keçən insanların da hüquqlarını tanımır. Və bu, əlbəttə ki, bizimlə düşmənçilik edən tərəflərə əlavə arqumentlər verir. Və Azərbaycan hakimiyyəti, bilmirəm, nəyə arxayın olub bu avanturist siyasəti aparır, Azərbaycanı faktiki çıxılmaz bir yola çıxardır. Demək olar ki, həm Ermənistanla münaqişədə biz xal itirə bilərik bu antidemokratik davranışlara görə, həm ölkənin daxilində hökumət xalla son bağlarını qoparmış olur, həm də beynəlxalq aləm tərəfindən Azərbaycan hakimiyyəti demək olar ki, o son bağları da qoparmış olur və elə vəziyyət yaradır ki, beynəlxalq birlik də artıq susa bilməsin, beynəlxalq birlik də mövqe qoysun və Azərbaycan hakimiyyəti özünün səhv siyasəti ilə özünü həm xalqdan təcrid edir, həm də bütövlükdə sivil dünyadan təcrid edir. Bu çox səhv siyasətdir. Bu səhvin harasından dayansan, yenə də kardır Azərbaycan hakimiyyəti, yəni faydadır. Azərbaycan hakimiyyəti dayanmalıdır. Bu səhv siyasətdən, ölkəni uçuruma aparan siyasətdən, milli qarşıdurmaya aparan siyasətdən imtina eləməlidir.